Rusiya vətəndaşları bu və ya digər səbəbdən Dağlıq Qarabağda Ermənistan tərəfindən muzlu qismində döyüşməyə gedir. Bunu Rusiyanın Kommersant qəzetinin müxbiri Kiril Krivosheyev öz Telegram kanalında yazıb. O, bu cür muzlulardan birini şəxsən tanıdığını da deyib. Jurnalistin sözlərinə görə, həmin şəxs erməniləri ideya baxımından dəstəklədiyinə görə onların tərəfindən döyüşməyə gedib. Bununla belə, o öz xidmətləri üçün aylıq 1500 dollar tələb edir. Qeyd edək ki, daha əvvəl Ermənistan tərəfindən PKK, Asala və digər terror təşkilatlarının silahlılarının döyüşməsi barədə də məlumatlar yayılıb.